25-26 iyun tarixlərinə hatidən yaratmaq eyni zamanda şəhər sakinlərini təbii, mövsümü və sağlam kənd məhsulları ilə dolğun şəkildə təmin etməkdir. Elə əməkdaşlarımız da həmin yarmarkalardan birində olublar, alıcı və satıcılardan satışa çıxarılan məhsullar barədə maraqlanıblar. Kənddən şəhərə yarmarkası Bakı və Abşeron ərazisində 3 fərqli ünvanda keçirilir. Paytaxt ərazisində yerləşən yarmarkalardan birindəyik. Özəlliyi nədir? Digər yarmarkalarla müqayisədə qiymət və keyfiyyətdə fərq varmı? Bunları öyrənəcəyik. Məktəb necədir? Qanə eləyirsiniz? Valla indi girmişik bazara, pisdir. Digər market və bazarlardan bir fərq görürsünüz? Hə, əlbəttə ki, bura oradan biraz ucuzluqdur. Məsələn, burada gilas var, 3.50-dir, onu işbazlar satırlar 5 manata, 5.50, 6, amma yaxşıdır burada. Bazarda necədir, burada da elə? Var, biraz da, biraz. Amma yaxşıdır. Ayna Sultanova'dan gəlmişəm, orada kartıbın kilosu 80 qəpiyəydi, burada 40 qəpiyə aldılar. Marketlərdən çox fərqlidir. Bəs keyfiyyət necə? Keyfiyyət də yaxşıdır. Kənddən şəhərə həftə sonu yarmarkalarında 50 regiondan 100-ə qədər fermer iştirak edir. Biz də burada satışa çıxarılan məhsulların keyfiyyəti və qiyməti barədə daha ətraflı məlumatı elə fermerlərin özündən soruşacağıq. Salam, hər vaxtınız xeyir. Nə satırsınız? Qiymətlər necədir? Gilaslardır, vişnədir, ağ gilasdır, vişnədir, qara gilasdır. Keyfiyyəti də cəmaat özü, yəni, qeymət verir. Bu gilas Livoy bazarda 5 manat, 6 manatdır, mən bunu satıram 2 manata. Sizin belə ucuz satmanıza səbəb nədir? Səbəb odur ki, öz malımdır. İkinci, üçüncü əl deyil, birinci əldəndir. Digər bazarlarda, məsələn, endirim olunur 1 manat ya 2 manat. Amma bizdə 5-10 manat arasında endirimlər elə bilir. Qiymətlər müxtəlif, çeşidlər isə boldur. Fermerlər satışa 100-ə yaxın çeşiddə kənd təsərrüfatı və qida məhsulları çıxarıblar. Yarmarkada satışa çıxarılan məhsulların qiymətinə birbaşa fermerlərin özləri cavabdehlik daşıyır və qiymətlər birbaşa onlar tərəfindən təyin olunur. Sadəcə fermerlər üçün yaradılan şərait ödənişsiz olduğu üçün bu da fermerlərin müəyyən qədər qiymətləri daha münasib etməsi ilə nəticələnə bilir. Kənddən şəhərə həftə sonu yarmarkaları digər satış mərkəzlərindən əsas fərqi burada birbaşa fermerlərin satıcı kimi iştirak etməsidir. Fermerlər yarmarkalarımıza gəlirsə, o həmin kənddə olan digər fermerlərin məhsulları ilə də yarmarkada çıxış edə bilir. Yarmarkalarda satışa çıxarılan məhsulların keyfiyyətinə də nəzarət olunur. Burada səyyar qida laboratoriyası fəaliyyət göstərir ki, vətəndaşlar satışa çıxarılan hər hansı bir məhsulun keyfiyyət göstəricilərini öyrənmək üçün həmin laboratoriyanın xidmətindən faydalana bilər.